mahir bəstəkar olsam, çaylar kimi çağlayan, qartal kimi qanadlı bir nəğmə bəstələrdim. Özü də ana adlı. Məşhur bir rəssam olsam, yan yaşıl çəmən üstə ana şəkli çəkərdim. Ana şəkli çəkərdim, ətrafında çiçəklər, qızıl güllər əkərdim. Tanınmış səyyah olsam, yeni qitə kəşf edib, orada ömür sürərdim. Kəşf etdiyim qitəyə ana adı verərdim. Kamil bir şair olsam, ana şeiri yazardım. Heyran qalardı hamı, heyran qalardı hamı, əbədi yaşadardım o şeirdə anamı. Əbədi yaşadardım o şeirdə anamı.